nələr görüb bu topaq nələrə şahid dilətmir ağrısına acısına sevincinə kədərinə həm yaddaşmayınızı həm daşına həm də qayasına həkkir çətin günlərdə əli silah tutanların qalasına səngərinə məscidinə məbədinə çəkilir Zəngilan şəhərindəki 17-18-ci əsrlərə aid İmam Hüseyn məscidinin Səfəvilər dövründə tikilməsi ehtimal olunur. 29 oktyabr 1993-cü ildə Ermənistan silahlı qüvbələri tərəfindən işğal olunan Zəngilan rayonu 20 oktyabr 2020-ci ildə Rəşadətli Azərbaycan ordusu tərəfindən azad edildi. Digər ziyarət ocaqlarımız kimi İmam Hüseyn məscidi erməni vandalları tərəfindən dağıdılsa da həmişəki qürurunu, əzəmətini qoruyub saxlaya bilib. Daşıyı ilə, torpağı ilə, meşəsi ilə, dağı ilə, atı ilə, adamı ilə qürurlu uca bəla. Nə qədər sənin üçün yürsəy, bəs etməz. Nə qədər çalışsa Yassar azdır. Məbədlər, qalalar tikən, məscidlər ucaldan babaların ocaqlı pirli yurd yer.